Bir gündə 3 bıçaqlanma, hadisələrin hər üçü paytaxtda baş verib. Sabunçu rayonu Ramana qəsəbəsi sütçülük safxozu adlanan ərazidən 62 yaşlı Vaqif Əliyev bıçaq xəsarətləri ilə xəstəxanaya gətirilib. Yaralı dərhal əməliyyat olunub. Həkimlər boyun nahiyəsindən bıçaqlanan Vaqif Əliyevin həyatı üçün təhlükə olmadığını bildiriblər. Hadisə barədə Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsinə məlumat verilib. Sabunçu rayonu ərazisində daha bir qanlı hadisə Bakıxanov qəsəbəsi Hacinski küçəsində qeydə alınıb. Yaralı 43 yaşlı Dəyanət Əhmədov təcili tibbi yardım avtomobili ilə xəstəxanaya gətirilib. O, dərhal əməliyyat olunub. Həkimlərin müdaxiləsindən sonra Dəyanət Əhmədovun həyatı üçün təhlükə aradan qaldırılıb. Yaralı həkimlərə kebab bişirərkən yıxıldığını və bu zaman bıçağın onun qarın nahiyəsinə batdığını bildirib. Onun ifadəsinin düzgünlüyünü Sabunçu polisi araşdırır. Suraxanı rayonunda da bıçaqlanma hadisəsi qeydə alınıb. 48 yaşlı Elnur İsmailov naməlum şəxs tərəfindən bıçaqlanıb. Yaralı ətrafdakı insanların çağırdığı təcili tibbi yardım maşını ilə xəstəxanaya gətirilib. Həkimlərin səyi nəticəsində onun həyatını xilas etmək mümkün olub. Elnur İsmailov reanimasiya şöbəsinə yerləşdirildiyindən polislər onun ifadəsini ala bilməyiblər. Hər üç faktla əlaqədar araşdırmalar davam etdirilir.